Salam, hörmətli və dəyərliz izləyicilərimiz, hər vaxtınız xeyir olsun. Bu gün sizə Abşeron oyunoması qəsəbəsində çox gözəl və əla bir qiymətə satışa çıxarılmış, bax belə bir 1 mərtəbəli 3 otağlı həyət evin təqdim edirəm. Dəyərliz izləyicilərimiz, bax gördüyünüz kimi evin formada, gözəl xarici görünüşü var. Bildirirəm ki, ev tam təmirlidir, hal-hazırda yaşayışa hazır vəziyyətdədir. Həyətində 2 avtomobil tam rahat şəkildə daxil ola bilər. Bax gördüyünüz kimi bu formada həyət yanı sahəsi var. Dəyərliz izləyicilərim, bildirirəm ki, ev 569 nömrəli marşrut dayanacağından 400 metr məsafədə yerləşir. Marşrutun son dayanacağına yaxın bir məsafədədir. Həyətində bax burda su kranı, su trapına qədər qoyulub, tam hazır vəziyyətdədir. Bildirmək istəyirəm ki, evin zirzəmsi də var, yəni zirzəmsinə keçmək mümkündür və daxil o evin içinə sizlə daha yaxından tanış edəcəm. Dəyərliz də izləyənlərin bildirim ki, evin <coughs> yaxınlığında yaşayış mövcuddur, yəni evin təmiri də çox səliqəli və gözəl şəkildə aparılıb. Bax bu formada Təhliz hissəsində gördüyünüz kimi döşəməsi laminatdır. Daxil olub ikinci övədə evin qonaq otağını sizə göstərəcəm. Bax bu formada belə bir, -bir qonaq otağıdır. Qiymətini təkrar-təkrar qeyd edirəm ki, 43.000 manatda satışa çıxarılıb. Yəni bu qiymət hal-hazırda mən yəni, üç otağlı həyət evlərinin içində ən ucuz qiymətdir. Gördüyünüz kimi bax bu formada belə bir, -bir qonaq otağıdır dəyərləndiricilərimiz. İstilik xətləri, radiatorlara xətti çəkilib. Ərazidə qaz, su, işıq daimidir. Baxın burada belə bir mətbəxi də gördüyünüz kimi bu formada mətbəxi var. Hörmətli izləyicilərimiz, bildirirəm ki, ev ümumilikdə 3 otaqdan ibarətdir. Bax burada belə bir növbət otağıdır. Gördüyünüz kimi belə bir otağıdır və burada yenə də belə bir növbəti yataq otağıdır. Gördüyünüz kimi ümumilikdə 3 otaqdan ibarətdir və sanitar qovşağı Dəyərlisiz izləyicilər, bildirim ki bu qiymət çox əla bir qiymətdir. 43.000 manata o gördüyünüz bu gözəl ev satışa çıxarılıb. Sözsüz ki, əl azlarla qiymətlə razılaşmaq da mümkündür. Bizə güvənin təşəkkürlər, kanalımıza abunə olmağı, videomuzu bəyənməyi unutmayın.